Salam dəyərli izləyicilər, yanvar ayının 11-inə olan ilk xəbər buraxılışımızı təqdim edirik. Erdoğan və Putin arasında görüş keçiriləcək və bununla bağlı Rusiya Prezidenti Vladimir Putin'in mətbuat katibi Dmitri Peskov jurnalistlərə bildirib, qeyd edib ki, Putin ilə Erdoğan arasında hər zaman danışığa ehtiyac var və siz bilirsiniz ki, onların görüşəcəyi ilə bağlı razılıq var. Putin'in özü isə mən Türkiyəyə gələcəm dedi. Biz sadəcə vaxtı seçəcəyik. Vaxt hələ seçilməsə də diplomatik kanallarla razılaşdırılacaq və gec-tez bu ünsiyyət baş tutacaq deyə Kreml nümayəndəsi əlavə edib. Ümumdünya Səhiyyə Təşkilatı isə COVID-lə bağlı açıqlama yayıb. COVID-19 virusu hələ də mutasiya edir və öldürücüdür deyə təşkilatın baş direktoru Tedros Adhanom Ghebreyesus mətbuat konferansında bildirib və deyib ki, statistika keçən ilin dekabrında virusa yoluxma hallarının artdığını göstərir. Bu isə bayram dövründə izdihamın olması, eləcə də virusun mutasiyaya uğramış versiyası olan JN1 ştamının sürətlə yayılması ilə bağlıdır. Ekvadorda vəziyyət getdikcə gərginləşir. Ölkə təhlükəsizlik böhranı yaşayır. Ekvador prezidentinin kommunikasiya məsələləri üzrə baş katibi Roberto Izurieta verdiyi açıqlamada FITO ləqəbli şəbəkə lideri Adolfo Macias Salazar və bir neçə məhbusun Guayas şəhərindəki həbsxanadan qaçmasından sonra 3000 təhlükəsizlik qüvvəsi ilə əməliyyat başlandığını bildirib və Ekvadorda dəstə başçısının həbsdən qaçmasından sonra zorakılıqlar artıb, ölkə təhlükəsizlik böhranı ilə üz-üzədir. Bax, belə bir açıqlama var və bir yerli xəbərdə diqqətinizə çatdırım. Deməli, sarayda yük maşını avtobusdan toqquşub, məlumatı Fövqəldə Hallar Nazirliyi yayıb, hadisə yerində əməliyyat şəraiti qiymətləndirilərkən müəyyən olunub ki, DAF markalı yük avtomobili ilə Atayol markalı avtobusun toqquşması nəticəsində yol qəza hadisəsi baş verib və Atayol markalı avtobusun sürücüsü deformasiyaya uğramış nəqliyyat vasitəsində sıxılı vəziyyətdə qalıb. Xilas edicilər avtobusda sıxılı vəziyyətdə qalan sürücünü xilas edərək təcili tibbi yardım briqadasına təhvil veriblər. Hadisə ilə əlaqədar müvafiq qurumlar tərəfindən təhqiqat apardı. Bir maraqlı xəbər diqqətinizə çatdırım. Deməli, Qanalı aşpaz Faylatu Abdul Razak 227 saat, təxminən bu eləyir elə 10 sutkaya yaxın, 9 sutka yemək pişirməklə dünya rekordu qırıb. Bilmirəm, indi bu rekord hər halda Guinness-in rekordlar kitabı üçün maraqlıdır. 10 sutka, yəni yəqin yatmadan, istirahat eləmədən bu hər halda 2023-cü ilin noyabrında 119 saat 57 dəqiqə pişirməklə İrlandiyalı aşpaz Alan Fisher'in təyin etdiyi Guinness rekordunu geridə qoyub. Belə, dəyərli izləyicilər, ilk xəbər blokumuzu izlədiniz. Növbəti bloklarımızı təqdim edəcək ölkə və dünyadan maraqlı, həm də ümumiyyətlə ictimai-siyasi əhəmiyyətli xəbərləri. Kim bizim digər videolarımızı izləmək istəyirsə, YouTube kanalımıza abunə olun. YouTube-dan bizi izləyirsinizsə. TikTok-da isə burada sağda plus düyməsini vuraraq, sağ tərəfdə fotonun altında. Deməli, digər məlumatları da izləyə bilərsiniz. Təşəkkür edirəm. Çox sağ olun.